Məlimə bir daha salam. Mən şagirdə tapşırıq göndərmişdim və şagird onu telefonda yerinə yetirib mənə göndərmişdi. Tapşırıq bir faylında hazırlanmışdı və bilirik ki, telefonda biraz çətinliklər törənir bu tapşırığı yerinə yetirərkən ona görə də mən o videonu videoda izah etməyə çalışdım. Hal-hazırda siz videoya baxa-baxa sağda yuxarıda bir keçid görəcəksiniz. Həmin keçid vasitəsi ilə həmin videoya daxil olub tanış ola bilərsiz. Xatırladım ki, yenə həmin video şahidlərin telefonda necə nice tapşırığı yerinə yetirib müəllimə göndərməsi haqqında izahat var. İndi mən müəllim kimi səhifəmə daxil olmuşam və şagirdin göndərir tapşırığı yoxlamağa çalışacağam. Və səhifəmdə zədanə bölməsində, yəni tapşırıqlar bölməsində mən daxil oluram, sinfi seçirəm. Sinfi seçirəm. Səhifəm açılır. səhifə açıldı və mən şagirdə göndərdiyim tapşırığı baxıram. Deməli mən bir nəfərə göndərmişdim, ona görə bir nəfərə göndərmişdim ki, telefonda video çəkməyə çalışırdım. Ona görə digər uşaqlara göndərmədim. Bir şagirdə göndərdim və şagirdi qovastana xəbərdar etdim ki, əgər o sənə gələrsə, sən tapşırığı yerinə yetirməyə çalışma. Sonradan bu tapşırığı mən siləcəm. Və həmin tapşırığa daxil oluram, baxıram ki, bir nəfərə göndərmişəm və bir nəfər də tapşırığı yerinə yetirib mənə göndərib. Mən seçdim və görürəm ki, Həmidə Məmmədli adında bir şagird o yerinə yetirib. Bax görürsüz, buna burada yerinə yetirilib, tapşırılıb. Və burada baxırsınız ki, görürsüz ki, burada aktivdi və şagirdin adı burdadır. Bir şagird də hələ tapşırığını yoxlamamış, onu qiymətləndirməmişik və qiymətləndirmə apardıqdan və şagirdə göndərdikdən sonra şagirdin adı buraya düşəcək. Mən tapşırığa girirəm və baxmaq istəyirəm görüm şagird bunu necə yerinə yetirib. Sözsüz ki, yenə tez baxacam şagirdin tapşırığına. Yadınıza düşdü? Siz telefonla şagird olaraq mən necə yerinə yetirmişdim? Bax, həmən tapşırıq mənim qarşıma çıxdı. Hətta burada açıq sual var idi. Bax, mən burada ə, müxtəlif hərfləri qeyd eləmişəm müəllimlər. Ay gəlin baxaq. Həmidə adında bir qız ə, qızımız 3 may tarixində bu tapşırığı yerinə yetirib mənə göndərib. İndi gəlin sağ tərəfə baxaq. Sağ tərəfdə görək biz nə görürsüz? Yuxarıda şagirdin adı gəlir. Və burada jurnal var və bu jurnala daxil olaraq həmən şagirdin bu tapşırığı müəllim nə vaxt göndərib, həmən şagird nə vaxt tapşırığa baxıb və o tapşırığı nə vaxt yerinə yetirib, bunların tarixi sadə burda qeyd olunub. Beləsiz görürük ki, burda şagirdin göndərdiyi sənəddir. Bunun, mən baxsam, burada bunlara ehtiyac yoxdur, bunları seçməyə müəllimlər. Çünki mən heç bir üzərində heç bir dəyişiklik etməyə çalışmayacağam. Ed edə bilərəm, ancaq etməyə çalışmayacağam, çünki ona belə deyək, vaxt yoxdur. Çünki mən tez izah etməyə çalışacağam. Yadınıza gəlirsə, mən belə bir video hazırlamışdım. Deməli, şagirdə tapşırığı göndərmişdim yəni əvvəl faylında və şagird onu kompüterdə yerinə yetirmişdi və mənə göndərmişdi. Mən yenidən yoxlayıb şagirdə göndərmişdim. Bax elə həmin dəqiqə siz sağda yoxanda həmin videoya da keçid ala bilərsiniz. Və ancaq bu dəfə mən şagirdin telefonda tapşırığı yerinə yetirib mənə göndərdiyini yoxlayıram aşağıda tapşırıq üçün hər hansı bir fikirlərim ola bilər. Məsələn, yaza bilərəm ki 3-cü tapşırıqda e, səhvdir, məsələn. Səhvdir. Məsələn, cavab bu ola bilər. Belə fikri yaza bilərəm. Mə, məsələn, 10-cu sualda hansısa bir tövsiyəm varsa, hansısa fikrim var. Ola bilər şagird Açıq suallarda belə özü yazdığı hissələrdə aşağı səhifəyə yol versin, onu göstərə bilərəm. Və ya xod baxıram ki, şagird hər birini çox yaxşı yerinə yetirib, mən ona qiymət də yaza bilərəm və ya ota necəsə həvəsləndirici bir söz də fikir də yaza bilərəm. Aşağıda və mən şagirdin qiymətini balla, şagirdi qiymətləndirirəm. Deyək ki, mən şagirdə 95 bal verdim və hətta burada qiymət də yaza bilərəm bu artıq sizin istəyinizdən asılı olacaq və ya xol hansa bir söz də yaza bilərəm. Ola bilsin şagird bu tapşırığı deyək ki 65 bal toplayıb şagird düz istəyirəm, gözlə baldan çox yazdım, 10 sərf götürdüm. 65 bal toplayıb və mən şagirdə dörd qiymət yazıram və altında da yazıram ki, diqqətli ol əsə hansı bir söz yaza bilərəm, fikir yaza bilərəm, fərq eləməz. Əsas odur ki, şagird bu şagirdin səhifəsinə gələndə şagird öz nəticələri və qiyməti ilə tanış olsun. Davam edəcək müəllim. Müəllimlə davam edirik. Artıq deməli tapşırığı yoxlamışam və tapşırıq üzərində mən hər hansı bir əməliyyatlar da apara bilərəm. Burda sizə dediyim kimi formanın qarşısında ə deməli üç nöqtə var oradan da istifadə edə bilərəm və ya xod yuxarıda bu qələm şəraitini götür üzərinə gəlsəm açılan pəncərədə bax bu yerə də sıxsəm mən hər hansı bir dəyişiklik edə bilərəm sənədin üzərində. Mən bunları etmirəm və mən bu ə, yoxlanmış ə, cavabı şagirdə ə, sənədi şagirdə göndərmək istəyirəm ki, tanış olsun. Aşağıda sağda siz geri qaytar düyməsini görürsüz və mən onu sıxıram. Bu şagirdin səhifəsinə getdi. Bir az gözləyirik, bu tam getsin. Aha. Və görürsüz, bu nəyi göstərir? Bu mən şagirdin səhifəsini burada açmışam. Məəllimlər, siz burada görəcəksiniz ki, şagird səhifəsinə daxil olduqda, bax hətta chat formasında da gəlir ki, müəllim sənə tapşırığı göndərdi lan baxaq. A, baxın müəllimə. Bax, saat 3.58-dir. Mən gecə çəkirəm bu videonu. Aa, bax görürsüz, şagid bura daxil olaraq öz müəlliminin ona belə deyək, göndərdiyi tövsiyələri, səhfləri görə bilər. Açılır səhfəmiz. Səhfəmiz açıldı. Mən görürəm ki, müəllim gəlin görək nə yazır. Müəllim yazıb üçüncü səhfdir. Müəllim yazıb o 10-cu səhfdir, belə olmalıdır. Qiymət 4 verib, mən 100 baldan 65 almışam. Deməli 4 almışam. Müəllim mənə tövsiyə edir ki, gələndə də tapşırığı yerinə yetirərkən daha diqqətli ol. Mən hətta sənədi açıb baxa da bilərəm. Görüm səhflərim hardadır. Sənəd açılır sənəd açıldı və mən ins səhflərinə baxıram. Mən şahid kimi daxil oldum artıq. Siz gördünüz ki, yəqin ki yox, mən bağlamışam o hissəni. Mən o səhifə mən Google Chrome-dan daxil olmuşam, şagirdə isə Opera vasitəsilə Opera brauzerlə daxil olmuşam. Eyni brauzerlə daxil olmamışam. Buna görə şagirdin və müəllimin ə CFS-ə eyni kompüterdə daxil ola bilərəm sadəcə olaraq başqa-başqa brazillərlə. Və mən baxıram burada və yox baxıram ki, hə, doğrudan da mən səhv etmişəmmiş, şagird kimi. Və burdan zəxrət düyməsini sıxdım. Mən yenidən bunu göndərə bilərəm. Ancaq müəllim mənə tapşırmayıb ki, bunu yenidən göndər, çünki buna ehtiyac yoxdur. İndi bu şagidin səhifəsidir, şagird tanış oldu qiyməti ilə. İndi mən müəllim kimi daxil olacağam səhifəmə. Müəllim, mən sizə deməli bir yer göstərmək istəyirəm. Qoy mən də belə deyək, səhifəmi bağlayım və mən açılmış səhifədə siz görürsüz ki, şagidin adı yoxlamamışdan qabaq burada idi. İndi isə şagidin adı düşüb artıq yoxlanmışlar qiymətləndirilmiş dərslərinə və görürsüz ki, şagirdimizin qarşısında yazılıb ki, tapşırıq geri qaytarılıb və şagird 65 bal toplayıb. Hətta biz bunu deməli yoxlaya bilərik. Yuxarıda görürsüz Excel formatında da bunu aça bilərik. Və yükləndi mənim kompüterimə və mən açıram. Bir az vaxt gedə bilər açıram və mən görürəm ki şagird ə, deməli ə, bu tapşırıqdan hansı qiymət alıb, necə alıb. Birəsəli gəli düşmür də, ancaq keçən səfər məndə çox aydın düşmüşdü, ola bilər ki ə bunlar birləşib şagirdin istifadəçi adından düşüb və müəllimin hətta səhfləri, qiymətləri burada görsənir və bunu belə deyək, mən şagirdə göndərədə bilərəm və yaxud Pinterest-dən çıxarıb şagirdin portfoliosuna da yerləşdirə bilərəm. Aha. Ah, saxant etdim, bilmədim. Buna ehtiyac yoxdur. Aha. Belə bu qədər deməli biz sizinlə şagirdlərin tapşırığı necə yerinə yetirib telefonda müəllimə göndərməsini keçən dəfə öyrəndik. İndi isə biz müəllimin həmən tapşırığı yoxlayıb şagirdə qaytarmasını yolları ilə tanış olduq. Bu qədər.